Azərbaycanın yeni turizm brendi Bir Daha Bax şüarı əsasında hazırlanan Tantım video çarxı İspaniyanın Tortosa şəhərində keçirilən Terres Festival 2019 festivalında təltif edilib. Dövlət Turizm Agentliyindən bildirilib ki, video çarx turizm kommunikasiyası kateqoriyasının ölkələrə görə turizm destinasiyası nominasiyası üzrə ikinci yerlə mükafatlandırılıb. Məlumat üçün bildirək ki, Terres Festival festivalı dayanıqlı inkişaf və təbiət turizmi üzrə filmlər və video çarxlar arasında keçirilməklə İspaniyanın təbiət biomüxtəlifliyinə görə UNESCO-nun qorunan irs siyahısına əlavə edilən Tortosa şəhərində təşkil olunur. Zeytun ağacından hazırlanan, festivalın əsas simvolu hesab olunan dayanıqlıq, dəyərlər və insanla təbiət arasında əlaqəni özündə ehtiva edən mükafat Azərbaycan Respublikasının İspaniya Krallığındakı səfirliyinin nümayəndəsinə təqdim olunub.